Tanınmış jurnalist Fuad Əlizadə vəfat edib. Qafqaz İnfo xəbər verir ki, bu barədə onun həmkarı Elçin Şıxlı məlumat yayıb. O qeyd edib ki, Fuad Əlizadə 20 il Zerkala qəzetində onunla birlikdə çiyin-çiyinə çalışıb. İqtisadi sahədə də öz fəaliyyəti ilə seçilən və tanınan jurnalist COVID-19-a yoluxmuşdu. Vəziyyəti ağırlaşdığından bugün səhər saatlarında həyatını itirib. Allah rəhmət eləsin.